Hoş gördük değerli Reaksiya TV izleyicileri. Reaksiya TV'nin efirinde yine bizim reaksiyadır. Bugünlərdə sosial şəbəkələrdə bir maraqlı video ilə rastlaşdım. İlk öncə istəyirəm ki, mövzumuza keçməzdən öncə sizlər də bu videonu diqqətlə izləyəsiniz. İsmail Ermanatdır, İsmail Ermanatdır, atdı, getdi, qapıya girdi, qapıya. Gəlçi, əskərlər çağırdı ki, bu atıqdır, bu oyma qoydu. Elton əmi dövdü ki, sən atıqsan, mən bu oyma qoydu. Sən atmamışdın? Xeyr. Yaxın gətir. Bədənin də bu gündədir sən. Bəli. Deyir ki, konikada durmuşdum, konikada. Çağırdı, getdi, sporlaşdım onunla. Nə işdə? Deyir ki, get səri. Mənə getmədim, spor. Şimdi çıxatdı, atdı. Mənə gücüm çatmıyor, onu atmıyor. Atdı, getdi, qapıya gedir. Deyir ki, kuruyum ki, sən boynunda qaranışaq. Açışıyorum, baxam. Hələ içərlərində yandı, söhbəsdir. Mən bu videonu izləyəndən sonra bu gördüyünüz əskərin valideyni ilə əlaqəsi yaratdım və maraqlandım. Bu əskər Hüseynov Hüseyn Asifoğlu ötən ilin aprel ayında Goranboy rayonundan həqiqi hərbi xidmətə çağırılıb. Baxmayaraq ki, bu əskər Hüseynov Hüseyn Asifoğlu anadan gəlmə əqli və fiziki məhdudiyyətlidir. Eyni zamanda uşaq vaxtı özünə xətər yetirərək özünü də yandırmışdı. Siz bunu görüntülərdə də gördünüz, əlində, bədənində yanıq izlərini gördünüz, bildiniz. Ailədə bir bacı, bir qardaşdılar və bir anadır. Hüseynin atası da yoxdur. Hüseyni Goranboy rayonunun Faxralı kəndindən həqiqi hərbi xidmətə aparıblar ötən ilin aprel ayında, mən məlumat verdim bu barədə. Və hərbi xidmətə getdikdən sonra Hüseyn bir neçə aydan sonra əmrə tabi olmama və özündən yüksək rütbəli zabitlə dalaşdığı üçün ona cinayətçi qaldırıblar. Və dünənləri də bu əskərə Bakı Hərbi Məhkəməsi tərəfindən 3 il cəza kəsilib, həbs cəzası kəsilib. Qeyd edim ki, bu cəzanı kəsən hakim isə Cəmal Ramazanov olubdur. Və Hüseynin izlədiyiniz bu görüntüləri ki, var idi, bu görüntülərdə məhkəmədən bir neçə saat əvvəl elə məhkəmənin qarşısında Hüseynin yaxınları tərəfindən çəkilib. Siz gördünüz ki, bu uşağın danışığında problem var, bədənində problemlər var. Mən bu verilişdən öncə Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Mətbuat Xidmətinin rəhbəri Füzuli müəllimdən əlaqə saxladım. Füzuli müəllim də bu əskər barədə bir məlumatın olmadığını bildirdi. Qeyd etdi ki, sizin verilişdən sonra biz də bu məsələni araşdırarıq, baxarıq ki, bu uşaq necə olub ki, bu əgər həqiqətən də anadan gəlmə əqli və fiziki məhdudiyyətlidirsə, necə hərbi xidmətə aparılıb. Bu mənim üçün də çox maraqlıdır. Və bütün hallarda bu məsələ indi baş verib, hərbi xidmətə gedib, bunun özü əgər belədirsə, çox böyük ayıbdır Azərbaycan adına. Yəni ki, xəstə bir uşağı götürüb həqiqi hərbi xidmətə aparmaq, kimsəsiz bir uşağı eyni zamanda atası da yoxdur, kasıb bir ailədirlər, sizin də ekranlarda onların evlərinin görüntülərini görürsünüz ki, belə bir ailədən olan, belə bir kasıb ailənin və problemi olan, xəstə olan bir uşağı hərbi xidmətə aparmaq hansı məntiqlə uyğun idi? Və həqiqətən də bu, əgər bu vəziyyətdə hərbi xidmətə aparılıbsa, təbii ki, bu hadisə də olmalı idi. Əmrə tabi olmama, özünə xətər yetirmə, başqasına xətər yetirmə və bu hadisələrin fonunda Bakı Hərbi Məhkəməsi necə olur ki, bu uşağa 3 il həbs cəzası kəsir? Bu da məsələnin maraqlı tərəflərindən biridir. Mənə belə gəlir ki, Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti bu məsələ ilə bağlı ciddi araşdırma aparacaq. Əgər həqiqətən də Hüseynov Hüseyn Asifoğlu anadan gəlmə, əqli və fiziki məhdudiyyətli olubsa
Və bu vəziyyətdə bunu Goranboy rayon səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəhbərliyi əskərliyə aparıbsa, hərbi xidmətə göndəribsə, bununla bağlı yəqin ki, mən düşünürəm ki, xidmət ciddi bir ölçü götürəcək, həmin adam haqqında da tədbir görəcəkdir. Bütün hallarda bu məsələnin ictimailəşməsində mən də maraqlıyam ki, istəmirəm insanların evladları günahsız yerə cəza alsın, günahsız yerə həyatını itirsin. Misal üçün, bu ola bilərdi ki, Hüseynov Hüseyn özünə xətər yetirməzdi, kiminləsə dalaşmazdı, əmrə tabi olmazdı, digər başqa bir şey edərdi, hansısa bir əskəri vurardı, hansısa bir əskəri öldürərdi və beləliklə də hadisə daha böyük bir maştab alardı. Bunun üçün də bu kimi məsələlərdə diqqətli olmaq lazımdır və mən düşünürəm ki, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti bu məsələni ciddi nəzarətə götürəcək, araşdıracaq. Əgər həqiqətən də Hüseynov Hüseyn, Asif oğlu, anadan gəlmə, əqli və fiziki cəhətdən məhdudiyyəti olubsa, bununla bağlı tədbir görəcək, hətta Asifin 3 il həbs cəzası almasını da qarşısını alacaqlar və bununla da bağlı hər hansısa bir tədbir görüləcək ki, bugün onun anası gözü yaşlı qalmasın. Belə, dəyərli izləyicilər, bugünkü mövzumuz biraz fərqli oldu. Hər zaman ölkədə baş verən ictimai siyasi məsələlərdən danışırdıq. Mən düşünürəm ki, bu da çox önəmli bir məsələ idi. Bu, mənim izlədiyimdə çox ürəyimi ağrıtmışdı, çox məni duyğulandırmışdı. Bu yüzdən də bugünkü günümüzü Hüseynə həsr etdik. Düşünürəm ki, ədalət öz yerini tapacaq və Hüseyn də azadlığına, anasının yanına qayıdacaqdır. Beləliklə, sağlıqla qalın, gəlin, mehriban olaq. Sağ olun.